Salam əziz doqquzlular. Bilirsiniz ki, bu gün artıq buraxılış imtahanı verilib birinci ə, zonada və uşaqlar sualları göndərdikcə mən paylaşmağa çalışacağam. Ona görə də, yəni abunə olun ki, digər paylaşımlardan xəbəriniz olsun və yeni suallarınız varsa, siz burdakı paylaşılmayan şərh bölməsinə yaza bilərsiniz ki, yəni onların da həllini çəkək. Belə bir sual, deməli, uşaqlar dedilər tamam. Hə. Eee, deməli düzbucaqlı paraletpipetin ölçüləri 8 25 4 vahiddir. 4 vahiddir və bizə bunun həcmini istəyir. Bildiyiniz kimi, düzbucaqlı paraletpipetin həcmi a vur b vur c-yə bərabərdir. C. Yəni 8 * 25 * 4. Burada da asan dolmaqdan ötr uşaqlar vurmanın qruplaşdırma üsulundan istifadə edə bilərdiz. Yəni 8 25 * 4-ü hesablayıb cavabı 8-ə vura bilərdik. Yəni 8 * 100 = 800. Vahid olaraq İkinci məsələ, məsəl bu məsələ maraqlı məsələ idi. Yəni daha doğrusu, həndəsəyə aidd amma çox maraqlıdır. Deməli belə bir məsələdir. Eee x - alfa-nı 120 veriblər. x - beta-nı 110 veriblər. x - gamma-nı isə 100 dərəcə veriblər və burdan x-i istəyir. O x da buradadır. Bildiyimizə görə alfa + beta + gamma x-a bərabərdir. Və biz bu şərt dərdimuşaqlar. Alfanı, betanı, gamma-nı x-la əvəz edəcəyik. Onda alfa bərabərdir x - 120. Beta-nı burdan tapsaq x - 110 Qamma isə x - 100 dərəcədir. Gətirib burda yerinə qoysaq. x - 120 + x - 110 + x - 100 = x-dır, düzdürmü? Burdan sadə tənlik hesablaması eləsək 2x, çünki bu x-lər bir-birini aparır, qalır burada 2x. Ədədlər də burada toplanıb sağ tərəfə keçəndə müsbət olacaq. Onda 120 110 elədi. 230 bir də 100 elədi 330. Və x-ı tapanda 330-u böləcəyik 2-yə. Deməli bir dəfə 13-ün içində 6 dəfə, o da 5. 165 dərəcə. Quranslay. Sura, növbəti sual, növbəti sual uşaqlar. E, gənəli belə bir sual var. 2-ci sual. x kvadrat, e, ştə gələk. y - 3 kvadrat bərabərdir 49-a. Burdan bu bilirsiniz ki, çevrənin tənliyidir. Bu çevrənin mərkəzinin koordinatları 0 3-dür. Bizdən isə bunun diametrini istəyir. Diametri bilirsiniz ki 2 radiusa bərabərdir. Çevrənin tənliyində isə həmən bu 49 uşaqlar radiusun kvadratıdır. Deməli bizim radiusumuz 7-dir. Diametrimiz isə olacaq nə? 14. Bundan sonra növbəti sual. Yəni diazət Çox uşaq deyir ki, asandır. Bəzi uşaqlar deyir, yox, çətin olur. Ona görə tam hələ suallar bəlli deyil. Tam suallar olduqda baxacağıq. 4-cü sual belə bir sual var. Bu, yəni çox işlənilib, hazırlıqlarda çox işləyirik ki, bunları. Yəni dərs vaxtı da yəni 7-ci sinif səviyyəsində suallardır. Burda A, B natural ədədlərdir. Və A > B-ni istəyirik bizdən. Belə bir sual monitoriqdə də düşmüştü uşaqlar. Deməli 23 sadədədə olduğuna görə 23 vur 1 şəklində yazacağıq. Demək ki fərq 1-dir, cəm isə 23-dür. Onda a-b 1, a+b isə 23-dür. Sadə bir şəkildə a-nı, b-ni tapa bilərik. Yəni Toplama üsulundan da istifadə edə bilərsən. Və ya artıq qısa yol deyirdik həmişə burda ki, üstə gəlib yarı bölürük, böyük ədədi tapırıq, çıxıb yarı bölürük, kiçiyə ədədi tapırıq. Eee, burada da deməli eləyəcək 24/2 12. B-ni tapanda isə deməli 2b bərabərdir 22 Yəni çıxdıq yarı bölündükdə B də 11. Eee deməli A 12-dir, B isə 11-dir. Bu şəkildə. Sonra növbəti sual Dediyim kimi uşaqlar, abunə olmağı unutmayın. Digər paylaşımlardan və həm də kanalda olan digər videolardan da yararlana bilərsiniz. Yəni ə, sizə bundan sonra 10-11 üçün test toplusunun ikinci hissəsi də lazım olacaq. Həm birinci, həm ikinci hissənin bütün mövzuları kanalımda var. Baxsın o zamanlar. Trigonometriyaya aid də videolar yerləşdirirəm. Yəni ə, bu buyurub izləyib baxa bilərsiniz. Sonra, sonrakı sual belə bir sualdır, uşaqlar. x vurulsun. Deməli x vurulsun x - kökdə 5 = 0. Çox asan sualdır. Və köklərin hasilini istəyir. Burda bilirsiniz ki, yəni x-ı mötərizəyə vurduqda Hasil 0dsa birinci vuruq deməli 0dır. İkinci vuruq isə 0-a bərabər eləyirik. Burdan isə x bərabərdir kökdə 5dir. Köklərin hasili 0 vur kökdə 5 bərabərdir elə 0. Yəni çox asan sual idi bu. Növbəti sual da çox rahat sualdır. Deməli deyir ki e, kitabın Kitabın 400 səhifəsi var. 400 səhifəsi var. Deməli kitabın 4-dən 3 hissəsi 4-dən 3 hissəsi oxunub. Neçə hissəsi qalıb? Neçə hissəsi qalıb? Yaxda oxunmamış qalıb da, yəni bu şəkildə. Aha. Çox asan. Yəni 400-ün əvvəlcə yəni, 4-dən 3 hissəsini tapacaqdınız. 400-lə 4-ü ixtisar edirik. 100, 100 * 3 = 300. 300 səhifə oxunub uşaqlar, oxunub. Oxunmamışı deməli 400-dən bu 300-ü çıxacaqdınız. Qalaca idi 100 səhifə oxunmamış. Yəni lap rahat sualdır. Sonra növbəti, növbəti Uşaqlar, yəni uşaqlar göndərdikcə mən də yazıram. Sizdə dediyim kimi şərhlərdə yaza bilərsiniz. Deməli deyir ki, çevrənin uzunluğu 24 pi-dir. Çevrənin radiusunu tap. Bilirsiniz ki, çevrənin uzunluğu 2 pi r-dir. Yəni bu 2 pi r, uşaqlar, bərabərdir 24 pi-yə. Onda p-lər ixtisar gedir. 2-yə də ixtisar eləsək, bu r nəyə qalmış olacaq? 12 olunmuş olacaq. Sonrakı suala baxaq. Deməli, başa. Deməli, belə bir sual var. Deyir ki, 2 2 0 5 rəqəmlərindən istifadə etməklə alınan iki rəqəmli ədədlərin cəmi. Bilirsiniz ki, 0-la başlayan ədəd yoxdur. Burada deməli hansı ədədlər düzəlä bilər? 20 düzəlä bilər, 25 düzəlä bilər, sonra 50 düzəlä bilər və 52 düzəlä bilər və s. Bu elədi 70 Bu isə elədi, 77. Deməli, cavab elədi 147. Bu da rahat sual idi. Sonra belə bir sual var. Deməli, bir mətbəximiz var. Eee, tərəfi 18 və 24-dür bu mətbəxənin və buna deyir ki, mətbəxə ən azı ən az neçə kafel durmaq olar. Yəni kvadrat şəkillik kafeldisə əlbəttə ki. Bunun üçün uşaqlar biz bu kafelin bu kafellər düzaxçı vurulmur. Bu kafellərin tərəflərini mümkün qədər böyük götürməliyik ki, ən az sayda istifadə edək. Bunun üçün də, bunun üçün də bu 18 və 24-ün əbovu tapılır. Əbovu tapılır ee 18 və 24 üçün bu deyilir 6. Deməli, təsəvvür eləyin, baxın burda. 18 tərəfini 6-6 bölürük, 3 dənə yerə bölürdə 6-6-6, düzdürmü? 24-ü də 6-6 24 böləndə 4 sütuna qoymuş olacağıq. Deməli, ən az neçə kafe açmaq olar? ee Bunun üçün ümumi sahəni bölürük bir kafele in sahəsinə. Bir kafelemiz də elədir 36. Elə burdan 3 burdan oldu neçə? E, yox, üç. 2 12 kafe. Belə də yazmọlardı və yaxda elə mən bayaq 3-ün belə, 4-ün belə. 12 kafe yerləşdirmək olar. Belə başqa suallar gəldikcə uşaqlar paylaşacam. Ona görə də izləmədə qalın, abunə olun mütləq və videonu da like edin ki, tez qabağa çıxa bilsin. Sağ olun. Hər Allıq.